Bəli. Bu Artıq ayrıdır. neçə gündür bunu hazırlayırsan? Neçə gündür Bugün yəni bir bu işlemi? həftədir bu işlə. Hə, bir həftə, bir bir həftədir ki, yəni artıq bu soba hazırlanır. Normalda yəni Normal 8-9 günə qurmağı ilə bir yerdir də. hə, normalda 8-9 gün, 10 günə qədər deyəlim 10 ki, bu günə, sobanı maksimum 10 günə hazırlamaq hazır olur soba. mümkündür. İndi hava şəraitini nəzərə almaq lazımdır. Şükür Allah, hava Çünki son qış günləri yaxşı günlərdir, keçir biraz deyə hava qısadır. yəni usta da hazırlaya bilər. Gün də qısadır. Hə, belə hazırlanır. Yəni sizə də bu materiallar lazımdırsa, bu sobada istifadə olunan materiallar lazımdırsa, bizim mağazamızda satışdadır. Bunu hazırlatmaq üçün də, yəni ustanız yoxdursa, usta axtarırsınızsa, yəni işinin peşikarı ustalar var. Bizə yazıb ustanın nömrəsini bizdən istəyə bilərsiniz. Usta ilə ətraflı danışarsınız. Usta öz zəhmət haqqını deyər və bura istifadə olunan sizdə ölçü hansı olacaqsa, nə formada istəyirsinizsə, ona uyğun material siyahısı çıxardacaq ki, o siyahını da bizə göndərəcək, biz sizə qiymətləri yazıb göndərəcəyik. Yəni kimə maraqlıdırsa aşağıda əlaqə nömrəmiz qeyd olunub, zəng edə və WhatsApp yazıb öz sifarişini verə bilər.